bir uşaq tutan ana qədər cazibədar və bir neçə uşaq arasındakı ana qədər hörmətli deyil. Anadan əziz yenə anadır. Heç bir şey qadın analı seçimdə də gözəlləşdirə bilməz. Hər şeyi görməsələr belə ürəkləri ilə eşidərlər. Bir ana ürəyinin dibində əfi olan bir uçurumdur. Cənnət anaların əqlərinin altındadır. Səbri tükənməz olur. Ana yazılmış ən gözəl şeydir. Ana səbri böyükdür. Ana həyatın sonsuzluğudur. Ana gözə görünən yeganə mələkdir. Bütün sevgililər unutular yalnız ana sevgisindən başqa. Ana ürəyi dağ çiçəyi. Qadınlar zəifdir, amma analar qüvvətlidir. Qadının ən böyük fəzilətisi analıqdır. Dünyanın misli bərabəri olmayan varlığı, yaranışın əsl möcüzəsi anadır. Yatazdır, hər bir dərdə əladdır. Ana haqqı, tarna haqqı. Ana hər vaxt artıq haqlıdır. Təbiətin ən böyük möcüzəsi anadır. Ana, mən səni çox sevirəm. Mən səni çox istəyirəm. Mən səni çox istəyirəm. Mən səni çox sevirəm. Ana, mən səni çox istəyirəm. Ana, mən səni çox sevirəm. Mən səni çox sevirəm. Ana, mən səni çox istəyirəm. Ana, səni çox sevirəm. Mən çox sevirəm. Ana, mən səni çox sevirəm. Səni çox sevirəm. Ana, dünyada hər şeydə səni çox istəyirəm. Ana, mən səni çox sevirəm. Ana, mən səni çox sevirəm. Səni çox sevirəm. Ana, mən səni çox sevirəm. Səni sevirəm. Ana, mən səni çox istəyirəm. Ana, səni sevirəm. Ana, dünyada ən çox sevdiyim insan sənsən, ana.